Biz Kürdən danışırıq. Arazda necədir vəziyyət? Yoxdur su bu dəqiqə arazda 0.9 kub metr qazında da var. Yəni çox bu çox təəssüf. Çox təəssüf ki, su azdır. Ümumiyyətlə arazda bu bu ilin problemi deyil, bir neçə ildir. Əlbəttə ki, amma körə baxanda vəziyyət fərqlidir. Əs bir qədər əs yaxşıdır səbəbi. Yoxsa daha az olacaq. Yox, su yoxdur. No, no, körə daha azdır. Az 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 0.9 kub heç nədir. Yəni araz ə, araz kimi desə 300 kub arazın çoxillik norması 90-cı illərdə. Amma indi əsas əs 1 kub su yoxdur orada. Əlbəttə bu problem arazda həmişə olubdu. Bir 10-15 il öndə söhbət də olub. Çünki görə arazda kanallarla müxtəlif kanallarla bizə varmayır su götürülür. Ona görə arazın aşağısı xüsusilə yay ələrində su həmişə 4 qov, 5 qovlu və bəlkə də lər dolubdu. İndi əlbəttə ki, orada yeni su ambarları yaradıldı. Necə şükür biz torpaqlarımızı da azad elədik e, işğaldan. Orda istiqamətə ə, ə, da daha, bəli, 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 orada daha milyard, yaxşı indi 2 milyard qarabağın, o e, Qarabağın çayları demək olar ki, Azərbaycanın ən intensiv çoxsubu bölgələsidir. Çünki orada yağıntının miqdarı da çoxdur. Bəli. 2 milyarddan çox suyu var. Əlbəttə o 2 milyard suyun həm o yerli ağ dam ağcəbədir, o rayonların ə, əkin sahələrinin suvarılmasında, eyni zamanda əlavə olaraq digər bölgələrdə də istifadə etməklə biz kürə, əraziyə düşən o gərginliyi yükü azalda bilərik. Nə idi deməsəm, çünki bütün görüntülərdə kürdən söhbət gedir, amma ərazidən danışan yoxdur. Va indi necə sizdə necədir orada vəziyyət? Yox, bizdə deyəndə Aras Aras suan var, var, bildiyiniz kimi. Mən quru olaq, Naxçıvanda, yəni orada indi düzdür, Rafiq müəllim dediyi kimi vəziyyət elə də ürəy açan deyil, ancaq buna baxmayaraq o nəzarətə gətirilməklə keçənlərə nisbətən müəyyən miqdarda artıq su yığılıb ora. Aha. Ancaq o bu da qənaət hesabınadır. Yəni suyun artımı hesabına deyil. E, sadəcə onlara səhv eləmirəmsə 70-80 milyona ar qədər artıq su var. Bunu qeyd etmək lazımdır. Xuda fərin su anbarına. Bəli, torpaqlarımızı işğal edəmişik. Bəli. bəli. O, İndi o, çox vacib məqam. Sadəcə onlara bizdə hələ e, o Anbarın tiçindisi də tam başa çatmayıb. Su göt bizim tərəfdə də kanallar olmadığına görə ora su götürə bilmirik. Əslində evet. e, İran tərəfi tiçib kanallar, ancaq onlar da götürməyə